ilkin şərtlərindən biri də gözəllikdir. Böyük səhnələrdə nümayiş olunan və tarix boyu inkişaf edib müasir dövrümüzə çatan balet janrı da gözəlliyin və zərifliyin təcəssümüdür. Musiqi ilə rəqsin birləşdiyi, hərəkət və jestlərin dili ilə füsünkar səhnə əsərinə çevrilən balet həm böyük əzm, həm də sevgi tələb edir. Burada baş verən hadisələr sanki lal aktyor oyununa bənziyir. İdeya, bədii fikir, hadisə, rəqs elementləri ilə ifadə olunur. Balet intibah dövründə İtaliyada operaların tərkib hissəsi kimi kiçik rəqs epizodları qismində meydana gəlib. Özündə gimnastika və akrobatika hərəkətlərini birləşdirən balet zaman keçdikcə daha mürəkkəb elementlərlə zənginləşib. Balet zamanı rahat hərəkəti təmin etmək üçün geyim rəqqasa mane olmamalıdır. Buna görə də 18-ci əsrin sonlarından balet kostyumuna bəzi dəyişikliklər olunub. Azərbaycanda balet janrının formalaşması Əfrasiyab Bədəlbəylinin adı ilə bağlıdır. Qız qalası baletini təqdim etməklə ölkəmizə bu sənətin sevilməsinə və inkişafına yol açır. Balet ayrıca janr kimi Avropa inqilabından sonra daha sürətli inkişaf edib. Fransız baletmeister Jean-Georges Naver bu janrda yeni tamaşalar yaradıb. Bu dəyişikliklər xüsusən də ayaq geyimlərində özünü göstərdi. Belə ki, balet rəqsini və balet janrını digər rəqslərdən fərqləndirən məhz puantalar yaradıldı. Və ilk dəfə rəqqasə Maria Toliani puanta ilə səhnəyə çıxdı. Qız qalası əsəri məhz milli balet sənətimizin ulduzu, böyük yaradıcılıq irsinə malik. Onlarla istedadlı gəncin formalaşmasında pedaqoq kimi çalışan Qəmər Almaszadəyə həsr olunub. Müasir dövrümüzdə də bu janra olan maraq və sevgi yetəri qədərdir. Azərbaycan Dövlət Akademik Musiqili Teatrının balet truppasının məşqində iştirakimiz zamanı bunu bir daha hiss etdik. Gərgin məşq proseslərinin yekununda gözəl işin ərsəyə gəldiyinin şahidi olduq. Bildiyiniz kimi bizim sahə, bizim sənət çox çətin bir sənətdir. Uşaqlıqdan bu sənətdə əziyyət çəkə-çəkə gəlirik. Biz bu sənəti sevərəkdən gəlmişik təbii ki. Artıq 17-18 ildir ki bu sahədəyik. Artıq bu sənətdə 15 ildir ki fəaliyyət göstərirəm. 6 ildir ki teatrda fəaliyyət göstərirəm və çox məmnunam. Yaxşı ki bu sənətdəyəm. Söhbət əsnasında öyrəndik ki, uşaqlıqdan baletə həvəsi olan ifaçıların bəzilərinin səhnəyə gəlişi təsadüfən olub. Bu ixtisasla məşğul olmağı əslində düşünmürdüm. Amma zaman keçdikcə nə qədər sevdiyimi anladım və bu ixtisasda xoşbəxt olduğumu anladım və profesionallaşdırmaq istədim. Baletin həqiqətən də çətinlikləri olur, daha çox fiziki çətinliklərdir. Bəzən elə olur ki, sizinə dediyiniz kimi insanın hava havası olmur, əhvalı olmur və yaxud yorğun hiss eləyirik bəzən özümüzü güclü məşqlərdən sonra, tamaşalardan sonra. Amma hər şey bilirsiniz, harada bitir. O balet zalına girəndə artıq o musiqi, o trenaj başlayanda. Təbii ki, bəzən hər şey insanın düşündüyü kimi getmir. Böyük səhnə həyəcanı bəzən ifaçının rəqsinə də təsir edir. Peşəkarlıq isə bunu tamaşaçıya yansıtmamaqdır. Sən ola bilər nə isə yaddan çıxarda bilərsən, amma onu tamaşaçıya hiss etdirməli deyilsən. Və tamaşaçı sanki bu beləymiş kimi onu o görməlidir. Və bizə də elə bir proseslər baş verir. Məndə olub bu. Və çalışmışam ki, onu tamaşaçıya hiss etdirməyim və tamaşaya da mane olacaq bir unutqanlıq olmasın deyə ötəsindən gəlirik. Səhnədə tamaşa etdiyimiz heyrətamiz rəqslər isə aylarla çətin məşqlərin hesabına başa gəlir. Balet artisti böyük səhnədəki uğurunu yaralı barmaqlarının sayəsində qazanır. Puanta çox gözəl bir şey baletkadır. Yəni onun üstündə dayanmaq çox çətindir əslində, ağıllıdır. 2-3 il lazımdır üstündə dayanmaq, hərəkətlər eləmək. Balet mənim üçün həyatdır. Yəni onunla rəqs eləyəndə özümü daha yaxşı, daha yəni
sevinirəm ki, o şeydəyəm, yəni bu sənətdəyəm. Davam edən məşqlərin sonunda isə tamaşaçı alqışı onların ən böyük mükafatına çevrilir. Böyük səbir, əzmkarlıq və sevgi ilə hazırlanan səhnə işi tamaşaçıya təhvil verilir. Pərdələr bağlananda bütün çətinliklər geridə qalır. Biz də hər bir ifaçıya böyük səhnələri fəth etməyi və tamaşaçı alqışının ən yaxın dostu olmasını arzu edirik. Xanım Paşazadə, Elvin Qəhrəmanov, Lalə Məmmədova, Mədəniyyət Xəbərləri.